Artıq bunu da elədir İlham Əliyev. Banca 1 manat borcu olana nə viza veriləcək, nə də sərhəd xidmətindən başqa ölkəyə keçməkdən ötəri icazə veriləcək. Çünki çox dəqiq məlumatdır, 100%. Sadəcə olaraq, mən sizə deyirəm, mənim dəyərlilərim, gözəl insanlar. Sənin İlham Əliyev bugün hər bir kəsi oturtturub zaten tasa. Hər bir Azərbaycanlı vətəndaşın banca 1 manatdan da istifadə edir. 1 manatdan həm nədir? Bir bankdan həm nədir? Ondan istifadə edir. Mən Azərbaycandan çoxdan çıxmışam. İndi onlar mənim yadımdan çıxıb, ola bilər də normal bir şeydir. Bir bank. Bir bankdan da istifadə edir. O bir bank hər bir evdə bu günləri o bank evin içindədir. Hər bir soydaşlarımız, vətəndaşlarımız o bir bank vasitəsilə evinə hər şey alır. Bəli. Burada sual yaranır. İlham Əliyevin fikri nə idi? İnsanları bank vasitəsilə tasama oturtturmaq. İstəyinə nail oldu mu? Hə? Bax, indi bax beləsinə deyilir. İndi bax beləsinə deyilir. Mən sizə bir söz deyim. Qanun imzalayıb, 2025-ci ilin qanunudur. Azərbaycanda kimliyindən asılı olmayaraq banka 1 manat borcu belə olarsa, Heydər Əliyev hava limanından çölə buraxılmayacaq. Yəni, aldığı beləsə, bilet belə havaya gedəcək. Həmən biletin pulu belə qaytarılmayacaq. Gedin banka nə qədər borcunuz var, hamısını qaytarın, ondan sonra ölkəni tərk eləyin. O da ki, məlumdur ki, sən heç bir zaman banka olan borcunu qaytara bilməyəsən. Çünki sən bu günləri İlham Əliyevin qumarında uduzmuş bir yetim, yesir bir vətəndaşsan. Yiyəsiz bir vətəndaş. Çünki banka borcu olan 2 dəfə bankdan pul götürür. Yəni, bu mümkün olmayan bir şeydir. Bu da İlham Əliyevin sizlərə soxduğu siyasət. Başa düşdünüz? Sizlər üçün istifadə etdiyi bu bir vasitə idi. Buna da nail oldu. Artıq bu qanun qüvvəyə minib. Banka borcu olan insanlar ölkədən çıxa bilməyəcək. İlham Əliyev xalqa sadəcə olaraq neyini? Xalqı blokada şəraitində saxlayır. Bəli, xalqı azadlığa buraxmır. Valla biz Koreyanın prezidenti Kim Çeni keçmişik. Bax, Kim Çenidən nə